qidalarla davranarkən onların saxlanması məsələsində də çox ehtiyatlı olmaq lazımdır. Hələ bayramdan sonra bilirik ki, var insanlar əmin ol ki, qoğalları da, salatları da hələ də qalıb ehtiyatda. Ona görə də bayaq yeməklərlə, əziz dostlar, çox ehtiyatlı davranmalıyıq. Bu barədə bizim əməkdaşımız Elgizin bir sujeti var. İzləyək. Bayram günlərindən sonra xəstəxanalara mədə ağrısı ilə müraciətlər üstünlük təşkil edir. Bunu gastroenteroloqlar da təsdiq edir. Onların sözlərinə görə, bir çox hallarda şikayətlər bayat xörəklərin orqanizmdə yaratdığı fəsadlarla bağlı olur. Üstəlik, mənşəyi bir-birindən kəskin fərqlənən qidaların mədə və bağırsaqlarda ağırlaşmalara gətirib çıxarması bu müraciətlərin sayını artırır. Elə vətəndaşlar da bayat qidaların qəbulunu inkar etmirlər. Dolmadı, açdı, soyutma ətdi. Yəni onlar 3 gündən 2 gündən qalmış yeməkləri yiyə bilirik. Yəni bəzi bir şeylər var ki, mayonezi onun yemək olmur. Mədəyə çox ziyan olur. Çalışırıq ki, yiyəcəyimiz qədər hazırlayaq. Saxlanma qaydası da hamısı normaldır, yaxşıdır, qidalandıq, bilirik nəyə atmaq lazımdır, nəyə yemək lazımdır. Sadəcə keyfiyyətli mal ala bilmirik. Mayonezli yeməklər əsasən 2 gündən, 3 gündən qalanda, əlbəttə ki, zəhərlənmə də verə bilər, amma aç qalanda yəni təkcə bir gün. Bir gündən sonra yemək olmaz da yəqin ki. Təcrübəli gastroenteroloq professor Kənan Yusufzadə bildirir ki, bayat qidaların toksik təsirləri mədə, bağırsaqlar, mənfəzlərdən də öncə ağız boşluğundan etibarən sorulmağa başlayır. Fəsadlara gəlincə... Trigger mexanizmi oynayır, yəni əmildikdən sonra zülallar ən böyük təsirə malikdir bu bayat qidaların. Çünki bayat qidaların toksik zülalları, onlar hüceyrə daxili dağıdıcı effektə malikdir. Və hüceyrənin əsas nüvəsini dağıtmadan əvvəl mitoxondriyaları təsir edir, lipid membranları təsir edir. Təsir edikdən sonra vakualizasiya gedir. Hüceyrənin içindəki olan sitoplazma boşluqlara axır və yenə də qan vasitəsi ilə yayılır. Yəni, birinci toksik effekt maddənin özündən, ikinci toksik effekt bədənin öz hüceyrələrin dağılımından və onun xarab olmasından ileri gəlməkdədir. Həkim Cərrahın sözlərinə görə, bayat qidaların zəhərlənmə səbəbindən ölüm halları tibbi ədəbiyyatda istisna olunmasa da, təcrübədə əsasən zəiflik, yüngül sancılar və qusma ilə müşahidə olunur. Vaxtında həkim müdaxiləsi isə qaçılmazdır. İnsan özündə ehtiyac edir o maddəni çıxarmağa. Öz başına gedir, qusma refleksi baş verir, öymə refleksi baş verir və şansına münasib, əgər xoşbəxt isə o hamısını çıxarda bilər və az miqdarda həmin bayatı qidanın toksik maddəsi qana sorulur. Əgər yox, az çıxarmışsa, deməli gerisi qalırsa, həkimə müraciət eləmək lazımdır ki, o mədə yumaq dediyimiz gastrik lavaş prosesi baş versin və o maddəni sorulsun, çıxarsın, hansı qidalar qəbul eləmişdi, nə etmişdi və bununla da damar vasitəsi ilə biz xüsusi maddələr yer edirik. Deintoksikasyon təsirə malik olur və o toksik zəhərini bağlamaq məqsəd güdür. Qida kimyası və digər faktorları nəzərə alaraq mütəxəssislər hazır qidaları 24 saatdan sonra istehlak etməməyi məsləhət görürlər.